Akşamınız xeyir, əziz dostlar, hörmətli xanımlar, hörmətli bəylər. Açığı istəməzdim sizi belə bir mövzuda, şəxsi mövzuda narahat edim və daha çox ölkə gündəmini əks etdirən, ölkənin problemlərini əks etdirən və həlli yollarını göstərən məsələlər üzərində sizlərlə müzakirə aparaq və fəaliyyətlərimizi ona fokuslandıraq. Amma təəssüflər olsun ki, son baş verən olaylar əslində son olmayan, həm də bir xeyli müddətdən baş verən məsələlər bu gün artıq öz açıq reaksiyasını göstərməyə başlayıb və buna da bir vətəndaş cəmiyyəti nümayəndəsi olaraq özümdə məsuliyyət hiss edirəm və cavab vermək istəyirəm. Çünki biz öz fəaliyyətimizdə hər zaman şəffaflığı təbliğ etmişik və hər bir məsələnin qanun çərçivəsində insan haqlarının qorunmasına, korrupsiyaya qarşı prosesin şəffaf şəkildə icrasını həyata keçirməyə cəhdlərdə bulunmuşuq və hakimiyyət yetkililərində müvafiq vəzifəli şəxsləri də istər siyasətçi olsun, istər qeyri-siyasətçi bu məsələlərdə müasir dövrün tələblərinə uyğun, qanunvericiliyin tələblərinə uyğun və beynəlxalq inkişaf tendensiyasının tələblərinə cavab vermə şəklində reaksiyalarını gözləmişik. Və konkret məsələyə keçmək istərdim ki, bu günləri az vizyon və haqqın az eyni zamanda virtual az saytlarında təbii ki, virtual və haqqın az vizyon saytına istinad edərək eyni məqaləni dərc etmişdir və həmin yazıda mənim haqqımda, yəni mənim əmlak siyahımı tərtib etmişdilər və bunun güya ki, Avropa və Amerika vergi ödəyicilərinin hesabına bizim fəaliyyətimizdə olan yeyinti əsasında öz şəxsi məqsədlərimiz üçün istifadə etməsinə dair belə deyək, böhtan dolu məsələləri ifadə etmişdilər. İlk öncə bildirmək istəyirəm ki, göstərilən əmlaklar bəli mənə məxsusdur və məlumat vermək istəyirəm ki, o əmlaklar yalnız mənim həyat yoldaşımın rəsmi adına olan əmlaklardır. Amma təəssüflər olsun ki, onlar belə deyərdim ki, tam dəqiqlikdə araşdırma aparmayıblar və mənə məxsus olan əmlakları da üzə çıxartmayıblar. Bəlkə də sonda qeyd etdikləri kimi növbəti belə deyək, araşdırmalarında dırnaq arası bu məsələni ortalığa çıxartmaq istəyirlər. Bir mənalı ifadə etmək istəyirəm ki, bu yazılar həmin adı məqalənin sonunda qeyd edilmiş nə həmin şəxsə məxsusdur, nə də adı çəkilən saytlara məxsusdur. Güman etmirəm ki, bu saytlara məxsusdur. Çünki belə bir informasiyanın toplanması haqqında və o şəkillərin özü də göstərir ki, yəni bizə məxsus bağ sahəsindəki şəkillərin özü də göstərir ki, o haradasa dekabr aylarında çəkilmiş, belə deyək, noyabr-dekabr aylarında çəkilmiş fotodur və bu fotolar onu göstərir ki, bu proses əvvəlcədən hazırlanırdı. Eyni zamanda təkcə fotolar yox, mənim aldığım şəxsi məlumatlar da onu göstərirdi ki, haqqımda məlumatlar toplanılır və hətta yaşadığım hal-hazırda binaya da müvafiq əməkdaşlar gəlmişlər və ilk əmlakı əldə etdiyimiz gün, yəni 24 noyabr 2018 17-ci ildə, üzr istəyirəm, dərhal alınan kimi, reyestrdən çıxan kimi oranından maraqlanmışlar. Sonrakı müddətdə də bir neçə dəfə mənim orada yaşayıb yaşamadığımı dəqiqləşdirmək üçün cəhdlər ediblər və bu onu göstərir ki, bu əslində qeyd etdiyim kimi jurnalistlər tərəfindən hazırlanmış bir yazı deyil və əslində sonda, çıxışımın ikinci hissəsində deyəcəyim tərəflər vasitəsində hazırlanmış və bu mediaya ötürülmüş deməli, hazır yazılardır.
İlk növbədə mən açıqlama gətirmək istəyirəm ki, mənə məxsus əmlaklar və bu hansı vasitələrlə əldə olunub. Qeyd etdiyim kimi, həmin o yeni tikili binada olan 3 otaqlı mənzil rəsmi olaraq çıxarışda da göstərildiyi kimi 113 kvadratlıq yeni tikilidə olan mənzil 2017-ci il 24 noyabrında yoldaşımın rəsmi olaraq adına əldə edilmişdir və əldə etmə bunu da sizə sonradan daha açıq şəkildə screen formasında göstərəcəm. İpoteka müqaviləsi əsasında əldə edilmişdir və həmin ipoteka müqaviləsi vasitəsilə yoldaşımın işlədiyi yerdə və onun əldə etdiyi aylıq məvacibə görə imkan verilmişdir ki, 143 min manat kredit götürülsün və həmin o 143 min manatlıq kredit vasitəsilə əldə olunmuşdur və hal-hazırda da həmin mənzilə ödənilən məbləğ aylıq olaraq, yəni 25 il müddətinə götürülüb, aylıq olaraq 1010 manat kredit məbləğinə görə ödənilir. Eyni zamanda onun üzərinə də hardasa 105 manat hər aylıq olaraq həm həyat sığortası və həm də əmlak sığortasının ödənişi gəlir və toplam olaraq biz ora aylıq 1115 manat ödəniş həyata keçirdirik. Digər əmlak isə, yəni göründüyü kimi 143 min manat götürülüb və orada da yazıda da qeyd edildiyi kimi həmin ərazidəki əmlak 300 min manata yox, 162 min 400 manata əldə olunub və mən həmin sənədləri də sizə screenshot vasitəsilə foto, yəni çıxışından sonrakı hissədə şərh bölümündə yerləşdirəcəm və orada çox aydın göstərir ki və istənilən bazarı araşdıran şəxslər də müəyyənləşdirə bilər ki, həmin binadakı əmlakın satış qiyməti 1400-1500 manat arasındadır və mən də həmin mənzili 1400 manata əldə etmişəm. İkinci məsələ deməli bağ sahəsinin əldə olunması məsələsidir. Bağ sahəsinin əldə olunmasına dair də belə bir arayış təqdim etmək istəyirəm. Bu arayış və qeyd etdiyim kimi şərh bölümündə də göstərəcəm ki, bunlar bu arayış məhz hansı qiymətə, yəni burada da baxsaq görərsiniz 22 min manata əldə olunub və 12 sotluq yəni 0.2 hektar, 0.12 hektarlıq ərazini əhatə edir və bu ərazini əhatə edən torpağın qiyməti də 22 min manat civarındadır və bunu əmlakın hökumətin, daha doğrusu dövlət strukturunun bazar əsasında, qiymət əsasında müəyyənləşdirdiyi qiymətdir. Bunu biz tənzimləməmişik və bu alqı satışda öz əksini tapıb. Təbii ki, burada ən çox soruşulan və yaxud da ki, təbii ki, ictimaiyyəti də maraqlandıran məsələ ola bilər ki, biz nəyin vasitəsilə onu əldə edirik, əldə etmişik bu əmlakları. Yeri gəlmişkən, digər sadalanmayan əmlakları da mən göstərim sizə və onun vasitəsi ilə əslində sonradan sizə izah edərəm ki, bu əmlaklar hansı vəsait hesabına əldə olunub. Digər əmlak isə mənim 2017-ci ilin 24 noyabrını biz yeni tikilini əldə etmişdik, 3 otaqlı. Amma ona qədər biz, və onun təmiri prosesi 2018-ci ilin sentyabr ayına qədər, yəni 1 il müddəti təxminən əhatə etmişdir. Və biz 2018-ci ilin sentyabrından köçmüşdük. Amma ona qədər isə biz 2009-cu ildən, yəni evləndiyimiz, ailə qurduğum dövrdən etibarən əldə etdiyim, o da mənim şəxsən özümün əldə etdiyim ipoteka hesabına deməli 2 otaqlı mənzildir. O da Qaraqarayev metrosu ərazisində yerləşir və göründüyü kimi 2009-cu ildə 50 min manatlıq götürülmüş ipoteka əsasında burada rəsmi möhür də var və ipoteka müqaviləsi də var və mənim ödəniş tarixçəmlərim də var və bu ödəniş tarixçələri də göstərir ki, mən hər aylıq ora 385 manat kredit xəttinə görə, eyni zamanda 25 manata yaxın həm həyat sığortası və həm də əmlak sığortası ödəyirəm. Və qeyd etdiyim kimi 2018-ci ilin sentyabrına qədər orada yaşamışıq və hal-hazırda orada yaşamırıq və əslində
köçməyimizin də məqsədi ailəmizin böyüməsi və iki evladımızın artıq dünyaya gəlməsi və onların böyüməsi və həyat şəraitinin yaxşılaşdırma ehtiyacının yaranması bizi topladığımız vəsaiti digər istiqamətə yönəltməyə belə deyək, əsaslandırmışdır və mən də başqaları, yəni normal insanlar kimi üç otaqlı ailə üzvlərinin belə deyək, istifadəsinə üçün, minimum istifadəsi üçün yetərli şərtlər əsasında əldə etmişik və başqaları kimi, yəni xüsusi qaydada, yəni belə deyək, yüzlərlə kvadratı əhatə edən, nə bilim, onlarla otaqları əhatə edən mənzil əldə etməmişik və həyat məqsədimiz də bundan ibarət deyil, təbii ki. Bir indi artıq əsas sual ondan ibarətdir ki, bu əmlakların əldə olunması, üzr istəyirəm, bir məqamda qeyd edim, mən həm də mənə məxsus yazıda göstərilməyən Hyundai Veracruz 2008-ci il modelli maşını da mənə məxsus olduğunu təqdim etmək istəyirəm və bütün bu məlumatlar hər bir açıqdır, mənim dostlarım, çalışdığım insanlar tərəfindən bilinən məlumatlardır və həmin maşını da mən 16 min manata əldə etmişəm və ona qədər mənim Mercedes markalı 97-ci il müddətində buraxılışı olan Mercedes markalı, E-class markalı avtomobil mənə məxsus idi və artıq sonra onu isə biz 2016-cı ildə dəyişdik və bu dəyişmə zərurətləri nədən doğdu, onu da ifadə etməkdə yarar görürəm. Əvvəla, mən 2016-cı ildən 16-cı ilə qədər Mərkəzi Seçki Komissiyasının üzvü olmuşam və Mərkəzi Seçki Komissiyasının üzvünün də Azərbaycan standartlarında kifayət qədər yüksək məvacibi olub və eyni zamanda bu təkcə məvacibdən ibarət olmayıb, aylıq məvacibdən, həm də seçki dövründə rəsmi əldə edilmiş seçki dövrünün müddətinə uyğun mükafatlardan gedir və bu da dövlət büdcəsi hesabına əldə olunmuş mükafatdır və həm mən maaşıma görə, həm mükafatıma görə vergi vermişəm və hər kəsdə ümid varam ki, daha doğrusu geniş ictimaiyyətdə də bu mükafatların, bu məvacibin əldə edilməsi mənim zəhmət haqqım hesabına olub və bu əldə etdiyim məvacibə görə də heç bir zaman haqqın deyilməsindən çəkinməmişəm və mümkün qədər seçkinin demokratik keçirilməsinə, ədalətli olmasına və real nəticələrin ifadə olunmasına çalışmışam və seçkidə iştirak edən tərəflərə də hər zaman öz yardımımı bir növdə bu, belə deyək, minnət kimi təqdim olunmuş olmasın, yəni öz vəzifə borcumu icra etməyə çalışmışam. Nə qədər nail olmuşamsa artıq bu sizlərin gördüyünüz, bildiyiniz nəticədir. Təəssüflər olsun ki, mənim orada böyük nailiyyətlər əldə etmək imkanım da yox idi. Amma bunlara baxmayaraq, ən azından alternativ problemi deyən və bir səs yaratmağa çalışan bir cəhdlərim olmuşdur. Və mən 2016-cı ildən fəaliyyəti bitirdikdən sonra, ondan sonraki müddətdə artıq rəsmi olaraq vergi ödəyicisi olmuşam. Düzdür, vergi ödəyiciliyim 2015-dən başlayayım, amma əsas fəaliyyətim isə 2016-cı ildən sonra, yəni 2017-ci ildə olub və bu mənim vergi hesabımdan çıxarılmış şəxsi vərəqdir, şəxsi hesab vərəqimdir və bu şəxsi hesab vərəqimdə 2017, 18, 19-cu illər ərzində mənim 100 mindən artıq dövrəmin olduğunu göstərən vergi ödəyicisi kimi və 4 mindən artıq 4020 manat vergi ödəyicisi olmuşam, 4% sadələşdirilmiş vergiyə görə və hal-hazırda ki, nəticəyə də baxsaq, indiki müddətdə mənim, yəni dövlətin mənə 13 manat borcu var, mənim hər hansı borcum yoxdur. Bugünə qədər ödədiyim nəticəsində dövlətin mənə 13 manat bu hesab vərəqəsində borcu olduğu görsən. Bu mənim şəxsi əldə etdiyim gəlirlərdir. Və bu gəlirlər də hər hansı bir gizli bir fəaliyyət nəticəsində yox. Mənim yazıda da istinad kimi göstərilir ki, Britaniya səfirliyi və Amerika səfirliyindən
bizim bağladığımız müqavilə əsasındadır. Düzdür, biz onlarla bağlamışıq, amma onların təqdim etdiyi kimi qrant müqaviləsi deyil, bu xidmət müqaviləsidir və bu xidmət müqavilələri burada hər biri göstərilir. Mən çox hər birini göstərib vaxtınızı almaq istəmirəm. Və bu müqavilələrdə təbii ki, Azərbaycan hökumətinə məlumatlıdır bunlar haqqında. Çünki Azərbaycandakı vəziyyəti bilirsiniz. Hətta şəxslərin, yəni fiziki fəaliyyətlə məşğul olan vergi ödəyicilərinin belə xarici qaynaqlı hər hansı bir ödəniş əldə etdikdə, xüsusən də bu ictimai proseslərdə fəal olan şəxslərdirsə, mütləq qaydada müqavilə tələb olunur bank tərəfindən və hər bir ödənişə dair bank tərəfindən bizim bugünkü günə qədər 3 müqaviləmiz Britaniya səfirliyi ilə olub, bir müqaviləmiz isə Amerika səfirliyi ilə olub. Amerika səfirliyi olan müqaviləmizin ödəniş hissəsi yarı olub. Müqavilə müddəti başa çatdığına görə digər hissəsini onlar davam etdirə bilməyiblər. Və bu qeyd etdiyim kimi bütün bu sənədlər banka təqdim olunub və bizə tövsiyə ediblər ki, siz müəyyən müddət gözləyin, biz sizə xəbərdar edəcəyik və bundan sonra siz gəlib yenidən pulunuzu götürüb-götürməmə haqqında nəticəyə vara bilərsiniz. Və təbii ki, bu xəbərdarlıqlar həmin götürülmüş sənədin müvafiq yuxarı instansiyalar, bu təkcə əminəm ki, maliyyə siyasətini həyata keçirdən rəsmi qurumları deyil, həm də təhlükəsizlik digər qurumların da belə deyək, təftişi nəticəsində sona yekun qərara gəlinmiş bir razılıqdır və bu razılıqda bizim hər hansı bir payımız olmayıb, biz sadəcə olaraq müqaviləni təqdim etmişik və bunlar nə üçündür? Burada açıq xidmət müqaviləsi olduğu və həm Britaniya səfirliyinin, həm Amerika səfirliyinin nəyi sifariş etdiyini və bizdən nəyi gözlədiyini, daha doğrusu məndən fiziki şəxs olaraq nəyi gözlədiyini hər biri açıq detallı yazılıb mübahisələrin həllinə qədər və bunun əsasında biz həmin məbləğləri rəsmi olaraq bank hesablarından, mənim Access Bankda yerləşmiş vergi hesabının əsasında formalaşmış bank hesabından götürülüb və qeyd etdiyim kimi bu məbləğ 100 mini düzü miqdarda aşır Azərbaycan manatı ilə, çünki Britaniya səfirli olan müqavilə Azərbaycan manatı iləndir, Amerika səfirli olan müqavilə isə ABŞ dolları ilədir. Amma təbii ki, ekvivalentlə hesablasaq, bu 100 mindən biraz artıq olan məbləğdir. Və bu məsələdə də bilmirəm, Azərbaycan, yəni bu ziyazını yazdıranlar niyə Amerika vətəndaşlarının və Britaniya vətəndaşlarının yerinə narahat olublar? Halbuki əməkdaşlıq etdiyimiz bizim tərəfdaşlarımız, onların rəsmi dövlət təmsilçiləri, buna dair hər hansı bir narahatçılıqların olduğunu qeyd etməyiblər və nəyə xərcləndiyini və necə xərcləndiyini biz onlara tam məlumatlı şəkildə vermişik və eyni zamanda mən qeyd etdiyim kimi əldə etdiyim bu gəlirdən rəsmi olaraq dövlət vergimi həyata keçirmişəm və bir daha vurğulayıram yeni qoşulanlar üçün və dövlətin mənə 13 manat hələ də vergi hesabında borcu var, mənim ona borcum yoxdur. Keçək yoldaşımın əmlakının əldə edilməsinə dair rəsmi gəlirlərin mənbəyinə. Mən bunu göstərmək istəyirəm tam detalları ilə səhifədə görəcəksiniz. Bu, Yaponiya səfirliyinin rəsmi məlumatıdır, möhürlənmiş məlumatıdır Yaponiya səfirliyinin. Və burada çox aydın göstərilir. Həm arayışda göstərilir ki, yoldaşım 2010-cu ilin mart ayının birindən orada fəaliyyət göstərir və 2010-cu ildən bu yana onun əldə etdiyi məvacib 263.797 ABŞ dollarıdır. Onlar müqaviləsi ABŞ dolları ilədir səfirliklə və amma təbii ki, əldə etdikləri yəni dollara ekvivalentində əldə edirlər və bunun nəticəsində də həyat yoldaşının həm vergisini verib, həm sosial sığortasını ödəyib və onu yazdıranlar da inanmıram ki, bu məlumata çıxış imkanları məhduddur və onlar onu kifayət qədər əldə edə bilər, etmək imkanlarına sahibdirlər və təkcə bu məbləğ özü göstərir ki, yəni 263.797 ABŞ dolları olan
miqdarda məbləğ onu göstərir ki, bizim əldə etdiyimiz torpaq sahəsi və orada tikdiyimiz bağ eyni zamanda bu mənzilin özünə yetərlidir, hətta onun miqdarını aşır. Yəni 263 min hardasa indiki hesablasa, kursuna hesablasaq bu 400 min manatdan çox edir. Amma təbii ki 2010-dan etibarən başlayır və yəni orada göstərilən yazıda göstərilən belə məbləği biz 2005-dən əvvəlki kursu belə nəzərə alsaq bu əldə olunmuş gəlir yetərlidir ki onu göstərsin ki həmin o göstərilən iddia olunan 100 minlərdən çox bizim özümüzün şəxsi vəsaitimiz olur. Eyni zamanda mən nümayiş etdirmək istəyirəm ki biz həmin o əldə olunmuş məvacibi yoldaşım öz adına müxtəlif banklarda depozit formasında ay by ay əldə etdiyi gəlirlər hesabına artırıblar, yığım depoziti həyata keçirdiblər və bu üç bankda həyata keçirilir. Həm NBC bankda, həm Dəmir bankda, həm də Bank of Bakıda. Araşdırmaq istəyənlər, əgər bilmirlərsə bu məlumatı, istər məlum yuxarı yetkililər, istərsə də özlərinin araşdırmaçı jurnalist kimi təqdim edən media nümayəndələri müvafiq banklara müraciət edib, sorğu ilə nə qədər depozitin qoyulduğu və bu depozitlərin nə formada yığıldığını özləri şahidi ola bilərlər və bu yığım dövründəki belə deyək, proses də o zaman başlamışdır ki, mənim o dövrdə heç bir ictimai fəaliyyətim yox idi və mən yalnız Mərkəz Seçki Komissiyasının üzvü kimi fəaliyyət göstərdim və biz nə Demokratik Təşəbbüslər İnstitutunu tərtib etmişdik, nə də Demokratik Təşəbbüslər İnstitutu adına hər hansı bir fəaliyyətdə və yaxud da digər adda hər hansı bir ictimai fəaliyyətdə bulunmuşdur. Mənim fəaliyyətim 2013-cü ilin belə deyək, təsis etməyimiz 2013-cü ilin 5 noyabrında həyata keçirilib məlum prezident seçkilərindən sonra və bu prosesdə başlamağımın da iki əsas səbəbi olub. Bir səbəbi olub ki, mən prezident seçkilərindən sonraki prosesdə aydın bilmişəm ki, bundan sonraki dövrdə mənim mövcud seçkiyə münasibətim imkan verməyəcək ki, sonraki dövrlərdə mən Mərkəzi Seçki Komissiyasında fəaliyyətimi davam etdirim. Belə olan təqdirdə mənim qarşımda iki seçim qalırdı. Ya siyasi fəaliyyətlə müddətim bitdikdə məşğul olmaq, ya da ictimai fəaliyyətlə məşğul olmaq. Mən qərarlaşdım ki, həm də ikinci dediyim əsas səbəb o rol oynadı ki, həmin dövrdə Azərbaycan hökuməti prezident seçkilərindən sonra vətəndaş cəmiyyətinə qarşı ciddi represiyalara başladı və bizim həmkarlarımız ciddi baskılarla üzləşdi, həbs olunanlar, hesablara bağlananlar, ölkədən çıxışına mane yaradılanlar, müvafiq cinayət işləri, qondarma cinayət işlərini adı ilə süründürməsiyə məruz qalmaqlar, təqiblərə məruz qalmaları bizi də belə deyək, prosesə qoşulmağa və bu prosesdə boşluğu bu və digər formada arada qaldırmaq üçün etdiyimiz cəhdlərə belə deyək də, itələmiş oldu və təbii ki, mən bundan peşman deyiləm və hansı yolu seçdiyimin də fərqindəyəm və bunun hara aparacağını da bilirəm. Yəni, bu maliyyə detalları ilə sizi vaxtınızı ola bilsin çox aldım və buna üzrlü hesab edin. Sadəcə olaraq bunları aydınlaşdırmam gərəkirdi ki, deyilən məsələlərin nə dərəcədə reallıqla öz əksini tapır, yoxsa yox. Çünki bu təkcə mənim məsuliyyətim deyil, həm də mənimlə birlikdə fəaliyyət göstərən, könüllü olaraq birlikdə fəaliyyət göstərən, bizim proseslərdə iştirak edən təlimçilər, öz vaxtlarını, enerjilərini könüllü sürətdə prosesə qoşan təlimçilər, həmçinin təlimdə iştirak edən pır-pır gənclər, istəməzdim ki, belə böhtanlar, belə yayılmış məlumatlara açıqlıq gətirilməcəyi halda hər hansı bir nöqtə də olsa, cücü də olsa bir şübhələrə varmış olsunlar və ya onları bu prosesdən hansısa bir formada çəkindirmək məqsədi reallığa dönmüş olsun və izahımın da məqsədi məhz bundan ibarətdir. Qeyd etdiyim kimi də bayaq həm də ictimai məsuliyyətimiz var, həm də cəmiyyət olaraq, vətəndaş cəmiyyət olaraq biz korrupsiya, rüşvətxorluq, problemlər, şəffaflığın olmamasıyla bağlı mütəmadi tənqidlər etdiyimiz halda bizi eyni üslubda güya ki, geri qaytarmaq istəyirlər və güya ki, bu meran effekti kimi bizə qaytarırlar. Amma qeyd etdiyim ki, bunlar əsassızdır və çünki
mən bu evi əldə etdikdə, torpaq sahəsini əldə etdikdə də belə bir halların baş verə biləcəyini düşünürdüm. Yəni daha doğrusu gözləyirdim və ona görə də sənədlərimizi əldə etmişdik və bu sənədləri də məhz bu proses rəsmi qaydada açıqlanmayınca, üstümüzə gəlmə rəsmi qaydada göstərilməyincə daha doğrusu göstərilmə dövrünə saxlamışdıq. Bağ sahəsi də yəni 12-0-12 hektardan ibarətdir və orada da biz yəni öz ailəmizin tələbatına uyğun bir bağ evi inşa edirik və bəlkə də məlumat gərəksizdir, amma qısa da olsa vurğulamaq istəyirəm ki, yəni bizim tikdiyimiz ev təqdim olunan kimi bir böyük bir villa deyil, sadəcə olaraq bir salon, mətbəx, 3 ailə üzvü, yəni 2 həyat yoldaşım və mənə məxsus bir otaq, bir də 2 oğlum, evladımız olduğuna görə hər birinə məxsus bir otaqdan ibarətdir. Bir də sadəcə olaraq qonaq otaqlardır. O qonaq da həm ailənin yaxın üzvləri və ya dostlar üçün nəzərdə tutulub və biz də o prosesi minimum standartlar çərçivəsində və maksimum dərəcədə qənaətlə tikib başa çatdırmağa çalışırıq. Amma hələ də ki, tam qərarlı deyilik ki, hara qədər gedə biləcək, amma inşa prosesini imkanlarımız çərçivəsində bitirməyə çalışırıq. Bütün bu detallardan sonra mən əsas məsələyə gəlmək istəyirəm. Qeyd etdiyim kimi ilk öncə bu yazı heç bir halda redaksiya və yaxud da ki, jurnalist yazısı deyil. Ola bilsin, texnik olaraq ötürülüb, sifariş verilib, hansısa bir formada hazırlanıb. Amma bu yazının arxasında duran niyyət əslində açıq şəkildə 2017-ci ildən başlayıb. 2017-ci ilə qədər bu və digər formada açıq olmasa da, hər hansı bir formada təzahür edirdi. Amma 2017-ci ildən etibarən açıq sürətdə istər özümə qarşı, istər bizimlə birlikdə çalışan dostlarımıza qarşı, istərsə də təlim iştirakçılarına qarşı bu yazıları yazdıranların patronları, yəni həmin yazılar hansı media orqanında dərc olunubsa, həmin media orqanların istər virtual, istər haqqınaz, istərsə də Azvision, az saytı kimlərə məxsusdur, yəni gerçək patronlar kimdir, kimlər tərəfindən himayə olunur, çox aydındır hər kəsə. Azərbaycan çox balaca bir ölkədir və bu ölkədə kimin nəyə məxsus olduğunu, necə ki, biz əmlakımızın gizlədilməyəcəyini bildiyimiz halda bu sənədləri də toplamışıq ki, nəsə sual olanda açıq şəkildə göstərək. Eyni zamanda onlar sənədləri olmasa belə, amma hansı formada idarə etdiklərini və kimə məxsus olduqlarını da çox aydın cəmiyyətdə hər kəs bilir. Və məhz həmin patronlar bu və digər formada, qeyd etdiyim kimi 2017-ci ildən etibarən açıq şəkildə bizə nüfuz dairələrinin əhatəsini almaq cəhdləri olunmuşdur və bu və digər formada cəhdlərdə bulunmuşdur ki, öz təsir dairələrində saxlasınlar. Və bu təsir dairələrinin saxlanma həm yaxşı polis, pis polis rolu oynamaqla, həm müxtəlif mesajlar göndərməklə, həm təlim iştirakçılarını bu və digər formada hədələməklə, hətta video çəkilişin belə iddiasını göstərməklə, şantaj yolu ilə bu məsələləri təsir etməyə çalışmışlar və bizim soyuqqanlı, çox aydın və net dildə ifadə etməyimiz ki, bizim öz missiyamız var, öz fəaliyyətimiz var, biz gerçəkləri ifadə etməklə məşğuluq və bizim cəmiyyətdə rolumuz nədən ibarətdir və öz fəaliyyətimizin də hansı nəticələr gətirib çıxarda biləcəyini, hansı ölkədə yaşadığımızı, hansı ölkədə fəaliyyətdə bulduğumuzu, fərqində olduğumuzu çox aydın ifadə etmişik və eyni zamanda verilən mesajlara əməl olunmadıqda o mesajların sonradan nə ilə əvəzlənəcəyini də çox aydın ifadə etmişik. Və bu gün də onu etməkdə davam edirik və buradan da fürsətdən istifadə edərək izləyənlər olar və yaxud da ki, canlı olmasa da sonradan yəqin ki, izləyəcəklər. Bir daha bildirmək istəyirəm ki, bunu yazanlar özlərini islahatçı komandanın əsas aparıcı sütunları kimi təqdim edənlər, təəssüflər olsun ki, sələflərinin metodu ilə işlərini davam etdirməyə nümayiş etdirirlər.
əslində heç nəyin dəyişmədiyini, bu islahatçı qanad adlanan tərəflərin də əslində köhnələrdən heç biri ilə fərqli olmadığını bir daha göstərir. Belə deyək, yaxşı polis, pis polis və yaxud da bu və digər formada ötürülən mesajların işə keçmədiyini görüb artıq bizə şantaj dili ilə nə isə edəcəklərini artıq belə deyək, startını göstərirlər. Bir daha bildirmək istəyirəm, çox açıq və net şəkildə. Biz hansı ölkədə yaşadığımızın fərqindəyik, bizim bu fəaliyyətimizin nə ilə nəticələrinin fərqindəyik. Biz bunu çox soyuqqanlı şəkildə və çox aydın dildə özlərini ifadə etdiyimiz kimi cəmiyyətdə də ifadə edirik. Eyni zamanda onu da qeyd etmək istəyirəm ki, mənə bəzən istər dostlar, yarı zarafatla, istərsə xaricilər, hər zaman bu və digər formada risklərin olacağı təqdirdə və yaxud risklərin olub-olmaması ilə bağlı, risklər olacağı təqdirdə necə reaksiya verəcəyimiz və yaxud da ki, özümüzün təminatının necə həyata keçirilməsi ilə bağlı dilə gətirilən suallarda hər zaman çox aydın net ifadə etmişəm ki, həmçinin də bizim həmkarlarımız, dostlarımız ki, biz hansı ölkədə yaşamağın fərqindəyik və nə zamansa stop qoyula biləcəyini, fəaliyyətimizə stop qoyula biləcəyini də anlayırıq, bilirik və eyni zamanda onu da bilirik ki, bu ölkədə kimisə durdurmaq üçün hər hansı bir xüsusi qeyri-qanuni, illegal əməl törətməyə ehtiyac yoxdur. İstənilən halda çox rahatca hər hansı bir işin tikilməsini həyata keçirmək bizim müvafiq strukturların çox rahatca və daimi uyğunlaşdığı ənənəvi peşəsidir. Və əgər siyasi qərar olacaqsa, bizimlə bağlı da istənilən halda belə bir keysi düzəltmək imkanları var və bu keys vasitəsilə bizi də durdurmaq imkanları var. Yəni, o nöqtəyə nəzərdən bir daha bunu bəyan etmək istəyirəm ki, biz bunu bilirik. Bütün bunları bildiyimizə rağmen bizim məqsədimiz yalnız vətəndaş cəmiyyəti fəaliyyətində məşğul olmaq, yeni nəsil yetişdirmək, həm jurnalistika sahəsində, həm hüquq müdafiəsi sahəsində, həm kənd liderliyi sahəsində biz ictimai şəxslərin yetişməsinə, inkişafına, gənclərin daha uğurlu cəmiyyətin üzvü olmasına töhfələr verməyə çalışırıq. Bu töhfələrdə şəxsən mənim heç bir mənim və mənim həmkarlarımın və ümumiyyətlə bu təşkilatın, yəni Demokrat Təşəbbüslər İnstitutunun hər hansı bir siyasi mənsubiyyət olmadığı aydındır. Biz bütün tərəflərə çox açıq dildə və aydın formada mövqələrimizi ifadə edə bilirik, o cümlədən də hakimiyyətə qarşı münasibətdə. O nöqtədə nəzərdən də bizim burada hər hansı bir, belə deyək, dırnaq arası deyilən, təqdim olunan, hansısa bir xüsusi əməliyyatların, hansısa bir planların, qaranlıq planların hazırlanmasında, belə deyək, narahatçılığımız yoxdur və hər hansı bir iştirakımız yoxdur. Həm də onun fərqindəyik ki, yəni tutduğumuz bu kiçik bir ofisdə fəaliyyətimiz də şübhəsiz ki, izləndir. Həm fiziki olaraq izləndir, həm müxtəlif vasitələrlə, yəni alətlər vasitəsini izləndir. Biz seçərkən, təlimlərə seçərkən çox açıq belə deyək, elanlar veririk və hər elanlarda 100-ə yaxın müraciətlər alırıq və biz o 100-ün içərisindən seçim üçün hər bir qrupa 60-70 müsahibə prosesi həyata keçirdirik və 60-70 nəfərin içərisində kimin olduğunu biz müəyyənləşdirmirik. Bizim nə xüsusi informasiyalara çıxış imkanlarımız var, nə əlimizdə xüsusi detektor vasitələrimiz var ki, və ya da lakmus kağızımız da yoxdur ki, insanlara təqdim edək ki, bunu müəyyənləşdirək ki, bu şəxs kimdir, məqsədli gəlib, məqsədsiz gəlib. Çünki belə bir qayğımız da yoxdur. Çünki bizim məqsədlərimiz və nəzərdə tutduğumuz planlar çox açıqdır və hər kəs üçündür. Siyasi kimliyi nasıl olmayaraq, təlim iştirakçıları içərisində müxtəlif siyasi tərəflər də iştirak edir. Fərq yoxdur, hökumət yönümlü, müxalif yönümlü və yaxud da ki, siyasətdə olmayan adamlarda. O nöqtəyi nəzərdən də bizim belə bir narahatçılığımız yoxdur və fikirləri yekunlaşdırmaq istəyirəm. Artıq 34 dəqiqə danışdığımı göstərir. Vaxtınızı aldımsa çox üzr istəyirəm. Amma bütün bunlara bir növ aydınlıq gətirmək istədim və son olaraq onu qeyd etmək istəyirəm ki, yəni bizim fəaliyyətimizdə qorxulu, təhlükəli hər hansı bir şey yoxdur. Düzdür, yəni maariflənmiş insanlar, demokratik prosesləri anlayan, tələb edən insanlar, bu sistemi qorumaq məqsədində olan şəxslər üçün təhlükəli hesab edilə bilər.
Amma bizim burada yapacağımız bir şey yoktur. Türkler demişken bu bizim hakkımızdır, konstitüsyon hakkımızdır, beynəlxalq konvensiyalardan əldə etdiyimiz hakkımızdır, insan hakkımızdır və hər bir insanımızın da, gəncimizin də yetişməsi üçün töhfələr verməyə çalışırıq və əgər bu prosesi durdurmaq üçün siyasi qərar verən şəxslər özləri üçün belə yetərli əsas hesab edirlərsə, buyursunlar, qeyd etdiyim kimi biz də onu göz almışıq. Amma bu proses belə deyək, durdurulana qədər biz fəaliyyətimizi, doğru bildiyimiz işi çox sakitcə və ənənəvi qaydada, çox rahat dildə, açıq dildə və səmimi şəkildə hər kəsə eyni münasibət göstərməklə davam etdirəcək. Diqqətinizə görə təşəkkür edirəm, fəaliyyətinizdə uğurlar arzu edirəm və ümidvaram ki, o yazını yazdıranlar prosesi davam etdirəcəklərsə, biz də artıq, yəni belə bir niyyət, bu açıqlamadan sonra belə bir niyyətlərini davam etdirəcəklərsə, biz də məhkəmə prosesində artıq onlarla görüşəcəyik. Düzdür, Azərbaycan məhkəmələrinin durumu da hər kəsə bəllidir, amma əlimizdə olan vasitələr nədirsə, hüquqi vasitələr, həm də şəffaflıq üçün məlumatlandırıcı vasitələr, onlardan imkan daxilində istifadə etməyə çalışacaq. Təşəkkürlər, gecəniz xeyirə və məlumatları bu canlı yayın bitdikdən sonra şərh bölümündə sizlərə, yəni bilmək istəyən şəxslərə, şəxsən bütün detalları oxumaq istəyən şəxslərə göndərmiş olacaq. Təşəkkürlər, uğurlar.